Hoş gördük hər birinizi, aziz dostlar. Salamlayıram sizi. Karantin rejimi olmasına baxmayaraq, Azərbaycan TV öz işini davam etdirir və həqiqi və təhlil olunmuş məlumatları sizin diqqətinizə çatdırır. Bugün də çox maraqlı bir mövzu ətrafında sizinlə fikir mübadiləsi aparacağım. Bilirsiniz ki, bütün dünyada olduğu kimi Azərbaycanda da koronavirus pandemiyası ilə əlaqədar olaraq xüsusi rejimli karantin dövrü elan olunub və əlbəttə ki, bütün vətəndaşlar da bu karantin rejiminə əməl etməlidir və bir daha çağırışımı həmən insanlara edirəm ki, əgər cəmiyyətimizi, ailəmizi, xalqımızı, gələcəyimizi düşünürüksə, evdə qalmalıyıq və karantin rejiminə əməl etməliyik. Bilirsiniz ki, dövlət artıq lazım olan bütün tədbirləri görüb, bu barədə dəfələrlə danışmışıq, təkrar olsun deyə demək istəmirəm. Sosial-iqtisadi planlar da həyata keçirir. İnsanların evdə qaldıqda onların əmək haqlarıdır, təqavüdləridir, sosial təqavüdləridir, digər məsələləri həll edib bütün maliyyə və digər vəsaitləri vaxtı-vaxtında köçürür və vətəndaşların evdə qalmasına baxmayaraq onların təminatını həyata keçirir. Amma bütün bunların fonunda biz nəyi görürük? Görürük ki, bütün günü Azərbaycan Xalq Cəbhəsi Partiyası, Milli Şuracılar, Müsavatçılar, müxtəlif mənbələrdən maliyyələşən antimilli ünsürlər birbaşa olaraq Prezident İlham Əliyevin karantin dövründə ölkə üçün, xalq üçün, dövlət üçün gördüyü işləri ləkələyirlər. Aktiv ləkələmə kampaniyası həyata keçirirlər. Təsəvvür edin ki, nə canfəşanlıqdırsa, hardan necə təlimat gəlibsə, Əli Kərimli ötən həftə 2 dəfə canlı yayıma çıxdı. Hər dəfəsində isə ən azı 90-100 dəqiqə danışdım. Siz təsəvvür edin ki, danışdığı 90 dəqiqə ərzində məntiqsiz, rabitəsiz cümlələr olmasına baxmayaraq, ancaq bir söz təkrar olunurdu. Biz acından ölürük. Və əlbəttə ki, bütün canlı yayınlarda olduğu kimi, bu canlı yayınlarda da 30-40 dənə troll öyrədilmiş, əvvəlcədən təlimat keçirilmiş şəkildə acından ölürük, evdə qala bilmərik və s. kimi rəylər yazırdılar. Bir anlıq düşünək, görək belə bir çətin bir zamanda xalqımızın marifləndirməyə, mənəvi dəstək ehtiyacı olduğu bir zamanda acından ölürük, nə qədər orada dövlətin nə qədər pul rezervi var xərcləsin, paylasın və s. kimi çağırışlar hansı məntiqə sığa bilər, hansı məqsədə xidmət edə bilər. Bir anlıq düşünək ki, bütün bu çağırışlar xalq üçündürmü? Xeyr. Bunun altında çox gizli məqamlar var. Bax, bu barədə sizinlə danışmaq istəyirəm. Əziz dostlar, İkinci Dünya Müharibəsindən sonra ölkələrin vəziyyəti həddindən artıq acınacaqlı idi. Xüsusilə də Avropa ölkələrinin. Belə bir zamanda Amerika Birləşmiş Ştatları ortaya Marshall planı kimi bir sıra proqramlar irəli sürdü. Dünya Bankı, Beynəlxalq Valyuta kimi maliyyə təşkilatları isə maliyyə vəsaitini Avropanın üzərinə səpməyə başladılar. Heç o vaxt Avropalılar da düşünmədilər ki, onlar getdikcə borclanırlar və beləliklə də dünyanı idarə edən qüvvələri nəzarət altına düşürlər. Bugün də fərqli bir mənzərə yoxdur. Böyük bir müharibə çərçivəsindəyik, qlobal bir müharibə gedir və bu müharibədən kim necə çıxacaq? Əsas sual bunun üzərində qurulub. Bu dəqiqədə bütün maliyyə təşkilatları da pusquda durublar ki, xalqların, dövlətlərin vəziyyəti çətinləşdikcə aşağı faizli kreditlər təşkil edib, təklif edib həmən dövlətləri bir daha borclanmaya məcbur etsinlər və beləliklə də bütün dünyanı borclu edib özlərindən asılı vəziyyətə gətirsinlər. Niyə borclandırmanı etmək istəyirlər? Bax, bu barədə bir balaca sizə məlumat verim. Məsələn, Beynəlxalq Valyuta Fondu və yaxud da Dünya Bankı hansısa bir ölkəyə külli miqdarda vəsait verib, borc verib. Sabahları hansısa bir ölkənin daxilində, xalq ayaqlananda, hansısa sosial tələblər irəli sürəndə Beynəlxalq Valyuta Fondu oradan çağırış edir ki, sən nə edirsən? Xalqın maaşını niyə qaldırırsan? Təqavidi niyə qaldırırsan? Sən mənim borcumu verməlisən vaxtı-vaxtında. Verməsən, başqa tədbirlər görəcəm. Ona görə də başlayırlar yavaş-yavaş ölkələrə təzyiq göstərməyə, həmən ölkələri idarə etməyə. Bizim bəxtimiz onda gətirib ki, əziz dostlar. Bizim borcumuz ümumi daxili məhsulumuzdan dəfələrlə azdır. Hətta deyərdim ki, strateji valyuta ehtiyatlarımız
bizim ümumi dövlət borcumuzdan təxminən 6-7 dəfə çoxdur. Bu baxımdan bizim bəxtimiz gətirir və biz sevinə bilərik, əziz dostlar. Bəs Əli Kərimlinin hər gün acından ölürük, pulu cəmaata paylayın, niyə rezervlərdə o qədər vəsait qalmalıdır, onların hamısı xərcliyin kimi çağırışları məhz həmin o Azərbaycanı borclanmaya cəlb etmək istəyən qüvvələrin təşəbbüsüdür. Həmin o qüvvələrdir ki, Əli Kərimlinin oğlu Türkiyəli Amerika Birləşmiş Ştatlarında oxudur, yaşadır. Əli Kərimlinin qızı Selcanı və ondan balaca bir uşağı var, balaca bir oğlu da var Əli Kərimlinin, onu da Londonda təhsil haqqını ödəyir. Əli Kərimlinin heç bir yerdə işləməyə 4-5 mərtəbəli villada yaşamasını təmin edir, son model Mazda sürməsini təşkil edir. Bəs bütün bunlar nəyə görədir? Əli Kərimlinin bütün bu maliyyə xərclərinin qarşılığını verməlidir axı. Bax, ona görə də hər gün canlı yayında Azərbaycan hakimiyyətini şantaj edəcək səviyyədə çıxışlar edir. Biz bir dəfə sual etdinizmi ki, nə üçün Əli Kərimli Avropanı və Amerika Birləşmiş Ştatlarını hər zaman müsbət nümunə kimi təqdim etməyə çalışır? Bir dəfə sual etdinizmi ki, Amerika Birləşmiş Ştatlarında və Avropada üst-üstə yaşayan 5-10 milyon küçədə yaşayan adamlarda niyə bəhs edilmir? Axı bugün həmin adamlar sürətlə qırılırlar həmin ölkədə. El arasında bomuş kimi tanınan həmin adamlar Amerika Birləşmiş Ştatlarında, Avropa küçələrində, yerlərdə, küçələrdə yatırlar, yemək tapa bilmirlər. Amma Azərbaycan kimi kiçik bir ölkədə elə insanlar yoxdur demək olar ki. Onların hər biri sosial sığınacaqdadırlar. Onların hər gün isti yeməyi dövlət tərəfindən verilir. Nə üçün belə bir məqamda Əli Kərimli Avropa İttifaqında 30%-dən artıq işsizliyin əmələ gəlməsindən danışmır? Avropa İttifaqında 30% bilirsinizmi nə qədər insan deməkdir? 100-120 milyon insan deməkdir. Həmin o 100-120 milyon insan bu dəqiqə acından ölür Avropada. Onların gündəlik tələbatını ödəyəcək heç xərcləri belə yoxdur. Hazırda nələr eşidilməkdədir? Avropa İttifaqında hazır ki, həmin o 30%-lıq işsizliyi aradan qaldırmaq üçün 400 milyard avro pul vəsait tələb olunur. Onu kim verəcək? Bax, bayaq sizə haqqında danışdığım borclanmaya təşviq edən təşkilatlar. Yaxud da Amerika Birləşmiş Ştatlarından danışaq. Hal-hazırda Amerika Birləşmiş Ştatlarında 7 milyon insan acından ölür. Hansı ki, o insanlar hər gün məşğulluq idarələrinə gündəlik xərclərini ödəmək üçün müraciətlər edirlər, yalvarırlar. Amma bunun üzərindən durub Əli Kərimli Avropanı və Amerika Birləşmiş Ştatlarını tərifləyir. Deyir ki, orada cəmaat yağın balın içində yaşayır. Elə sualı da bunun üzərində qurmaq istəyirəm. Əli Kərimli niyə Amerika Birləşmiş Ştatlarındakı bu acılıqdan danışmır? Niyə insanların hər gün mağazalarının qarşısında növbələr dayanmasından, ərzaq qıtlığından danışmır? Çünki ona sərf eləmir. Verilən təlimat tamamilə başqa cürdür. Amma bizə heç bir yerdən təlimat verilmir. Biz öz təşəbbüsümüzlə işləyirik və istəyirik ki, xalqımız həqiqəti bilsin. Ona görə də Əli Kərimlinin tez-tez Amerika nümunəsindən 1200 dollardan danışmasının sirlərini, qaranlıq məqamlarını sizə çatdıraq. Bu mənada Əli Kərimlinin sosial şəbəkələrdə 1200 dollarlıq fenomen formalaşdırmasından və Amerika Birləşmiş Ştatlarındakı vəziyyətin müqayisəsinə başlayaq. Amerika Birləşmiş Ştatlarında bazarlıq etmək üçün ilk növbədə oradakı qiymətlərə baxmaq lazımdır. Hazırda Amerika Birləşmiş Ştatlarında 1 kilogram ət 32 manatdır. 1 kilogram toyuq 18 manatdır. Balıq isə 1 kilogramı 38 manata satılır. Sosislər və kalbasalar isə təxminən 26-28 manat arasındadır. Kartofun 1 kilogramı 2 manatdır. Soğanın 1 kilogramı isə 5 manatdır. Siz bazardan xiyarın kilogramını 7 manat 50 qəpiyə, pomidorun kilogramını isə 7 manata tapa bilərsiniz. Yumurtanın 10 ədədi isə 5 manatdır. Badımcan da kilogramı 5 manatdan satılır. Kələmin kilogramı isə təxminən 20 manatdır. Düyü 6 manat 60 qəpikdir. Qarabaşaq 10 manatdır. Çay 200 qramlıq 5 manatdır. Duru yağ 8 manat 50 qəpik. Kərə yağı 1 kilogramlığı 14-15 manatdır.
Siz Amerika Birleşmiş Ştatlarında 1,5 litrlik suyu isə 3 manata ala bilərsiniz. Pendirin isə kilogramını 20 manata ala bilərsiniz. Gördüyünüz kimi, əziz dostlar, ABŞ-dakı qiymətlər Azərbaycandakı bazar qiymətlərindən təxminən 4-5 dəfə yuxarıdır. Əgər siz Amerika Birleşmiş Ştatlarında aylıq bazarlıq etmək istəyirsinizsə, sizin ümumilikdə götürsək, bütün ehtiyacınızın ödənilməsinə əlaqədar xərcləyəcəyiniz vəsait 1500-2000 manat arası olacaq. Amma Azərbaycanda biz bunu aylıq bazarlığımızı 250, maksimum 300 manatla bağlayırıq. İndi siz xüsusi bir məqama diqqət yetirin. Amerika Birleşmiş Ştatlarında həmin o 1200 dollar gəliri 75 min dollara qədər olan əhaliyə verilir. İndi siz bir anlıq təsəvvür edin ki, bir adam hər ay 60 min, 70 min, 75 min dollara qədər aylıq məvacibi var idi. Onun xərcləri də, onun yaşayış tərzi də tamamilə fərqli idi. Və birdən-birə bu adam evdə oturur və dövlət ona aylıq 1200 dollar verir. 1200 dollar heç onun bir aylıq bazarlığı etmir. Sizcə bu adam necə yaşayacaq? Bu adam alqışlamalıdır mı? 75 min dollara, 1200 dollara. Bunun hamısı, əziz dostlar, baş aldatmaq kimi bir şeydir. Amma Azərbaycan hökumətinin qəbul etdiyi sosial-iqtisadi proqramlar təxminən 15-20 günlük karantin müddəti üçün nəzərdə tutulur. İşsizə də pul veriləcək, evdə oturana da əmək haqqı veriləcək. Müqavilə ilə işləyən bütün işçilərin hamısına, muzlu işləyənlərin hamısına pul veriləcək. Vergidə, sosial sığortada qeydiyyatı olan bütün insanların əmək haqqısı, aylıq məvacibi köçürüləcək. Və köçürülən məbləğ də, bax, bayaq sizə dediyimiz aylıq bazarlığın miqdarındadır. Təxminən 300 manat. Bu nə deməkdir? Siz məgər Azərbaycanın dünya miqyasına gedən proseslərdən xəbərsiz olduğunu mu düşünürdünüz, Əli Kərimli? Və sənin trolların. Bu məqamda xüsusilə Əli Kərimliyə və onun trollarına bir cavab olacaq bir cümləni də demək istəyirəm. Mənim o ABŞ-dakı bazar qiymətlərini sadalayarkən və müqayisə apararkən birdən o fikrə düşərsiniz ki, hər zaman işlətdiyiniz o tozlanmış, arxivə yığılmış bir cavab var. Amerikada əmək haqqı nə qədərdir, Azərbaycanda əmək haqqı nə qədərdir. Onu deməyə çalışsanız, indidən öz cavabımı verirəm sizə. Gedin, 200 ildən sonra gələrsiniz. Azərbaycan nə zaman 230 yaşı olar müstəqilliyinin, 230 illik inkişaf dövrü keçər, ondan sonra gələrsiniz, sizin bu sualınıza cavab verərik. İndiki məqamda Azərbaycan xalqı üçün, Azərbaycan hökuməti Amerika Birləşmiş Ştatlarının hökumətinin öz xalqını elədiyindən daha artığını edir. Və heç kəs Azərbaycanda acından ölmür. Acından öləni siz Amerikanın küçələrində çox asanlıqla tapa bilərsiniz. Bu barədə çoxlu video kadrlar da var. Əziz dostlar, indi isə gələk sosial şəbəkələrdə Əli Kərimlinin çıxışlarına dəstək olaraq öyrədilmiş şəkildə acından ölürük yazan trollara. Biz seçmə üsulu ilə araşdırma apardıq və təxminən Əli Kərimlinin həmin o çıxışların altında rəy yazan 15 trollun profilini götürdük rəy ilə bir yerdə və araşdırdıq ki, görək həqiqətən bu insanlar acından ölürlər və bunu həqiqətən mi sadə insanlar yazır? Və araşdırmamızın nəticəsində bəlli oldu ki, həmin o 15 rəy yazandan 9-unun profili saxta çıxdı. Hətta təsəvvür edin ki, bir profildəki şəkil 3 il bundan qabaq rəhmətə getmiş bir insanın şəkli idi. Onlardan 4 nəfəri xaricdə yaşayan şəxsdir. Onun da təbii ki, saxta və yaxud orijinal olması bir o qədər bizim üçün əhəmiyyət kəsb edəmədi. Çünki xaricdə yaşayan insan Azərbaycanda yaşayan vətəndaşlar adından danışmağa heç bir haqqı yoxdur. Və yerdə qalan 2 nəfər, hansı ki, acından ölürük yazanlar, hər il Türkiyədə istirahət edən şəxslərdir. Və beləliklə görürsünüz, əziz dostlar, Azərbaycanda acından ölən yoxdur. Olmayıb və heç olmayacaqlar. Çünki Azərbaycan hökuməti buna icazə verməz, imkan verməz. İkincisi, Əli Kərimlinin acından ölürük təbliğatı özü bir sabun köpüyüdür və fiyaskoya məhkumdur. Və qısa bir təhlillə biz göstərdik ki, Əli Kərimli əslində kimlərə xidmət edir və hansı məqsədlə danışır. Əziz dostlar, əziz tamaşaçılar, bütün bunları ona görə yayıraq ki, ayıq sayıq olasınız.
Hər eşitdiyinizə o dəqiqə inanmayasınız. Mən başa düşürəm, sosial şəbəkələrdə deyilənləri anında sizin yoxlamağa imkanınız yoxdur. Amma bu sizin şuur altınıza təsir göstərməsin. Siz müstəqil insanlarsınız. Düşünün, daşının, müqayisə aparın, araşdırma aparın və həqiqəti qəbul edin. Həqiqət milyon yalanın üzərində duran bir məfhumdur, fenomendir. Əziz dostlar, bu karantin müddətində hamımız evdə qalaq, əzizlərimizi, ailəmizi, cəmiyyətimizi, xalqımızı qoruyaq. Sağ olun dostlar, hələlik. Əli Kərimlidən bu millətə kömək olmadı, kül onun başına oldu. Elə İlham Əliyev yaxşı.